Azərbaycanın Yaponiyadakı səfiri Gürsel İsmailzadə Qunma prefekturasının Qızlar Universitetində ölkəmiz haqqında təqdimatla çıxış edib. Gürsel İsmailzadə Azərbaycanın dövlət atributları, coğrafi mövqeyi, tarixi, əhalisi, təbiəti, iqtisadiyyatı, enerji siyasəti, ölkəmizdə həyata keçirilən layihələr, son illərdə əldə olunan nailiyyətlər barədə ətraflı danışıb. Səfir 2013-cü il oktyabrın 9-da keçirilən prezident seçkiləri haqqında da dinləyiciləri məlumatlandırıb. Bildirib ki, seçkilər azad, ədalətli və şəffaf şəkildə bir sıra beynəlxalq təşkilatların və müstəqil müşahidəçilərin də qeyd etdiyi kimi qanun pozuntusu olmadan demokratik şəkildə keçirilib, Azərbaycan xalqı səs vermə prosesində fəal iştirak edib. Tədbirdə Azərbaycanın tarixini və mədəniyyətini, incəsənətini, mətbəxini, rəqslərini, xalçalarını, turizm potensialını əks etdirən video film nümayiş etdirilib. Azərbaycanda tarixən qadınlara xüsusi hörmət və ehtiramla yanaşıldığı, onların cəmiyyətinin həyatında fəal mövqe tutduğu qeyd edilib. Azərbaycanın birinci xanımı UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın rəhbərliyi ilə Heydər Əliyev Fondu tərəfindən həyata keçirilən çoxsaylı layihələr haqqında ətraflı məlumat verilib. Fondun vitse-prezidenti Leyla Əliyevanın çoxşaxəli fəaliyyətindən də ətraflı söhbət açılıb. Təqdimatın sonunda səfir Gürsel İsmailzadə tədbir iştirakçılarının çoxsaylı suallarını ətraflı cavablandırıb.